Yayma bastı, kesilmiş falan. Kokundan evvel yok. Neyse. Karada hatırı. Karada hatırı. Hatırı, hatırı. Ha, bu kabağa sağlar şimdi. Ha? Buradan yavaş. Ya arkamı sana bir. Bakın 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 insanlar. Bak, bunlar aralıktan koşulanlardı. Bayakları çektim. Hardan geldiler gördüz. Hardan geldiler gördüz. Koy çeksin de onu özün de çekirler de söyleyecekler akşam yaxşı. Yok yok. Gönderir sana o şekilde. Gel efendim. Beşe kalıp 10 dakika. Üçün yarısından yolu bağlayıblar. Demek olar ki 2 saat yarımın ərzində biz gelip burada indi Getəxanın karşısındayız. Hələ Xiyabanın yolunun yarısını gelmişik. Minlərlə insanı ziyarətdən geri qaytardılar. Əllərində güllər, saatlarla gözlədilər.
aileyle gelen adamlar, yaşlı adamlar, hasta adamlar, kadınlar, uşaqlar bu gün olmaz nəziyyətli verirlər. Hamısı ondan ötürü ki, birincisi insanların 20 yanvar ziyarətində iştirak həvəsini öldürsünlər. İldən ilə 20 yanvar ziyarətçilərinin sayını azaltsınlar. Və bununla Moskvadakı müttəfiqlərinə mesaj versinlər ki, biz Azərbaycanda anti-imperiya ovqatına imkan vermirik. Biz Azərbaycandakı istiqlalçılara sizin də əvəzinizə zülm edirik. Və eyni zamanda xüsusi hədəf xalq cəbhəsidir, Milli Şuradır. Hər il biz bura gələndə yolları bağlanır. Elə vaxt olub ki, məni 5 nəfərlə yalnız buraxıblar. Bu dəfə dəfələrlə bizi bölüb parçalayandan sonra haradasa bir neçə yüz nəfərik. Hələ yaxşı, tək də gedə bilərəm mən bu yolu, heç nəyi dəyişmirəm. Əgər hökumət bununla o mesajı vermək istəyirsə ki, bizim sosial bazamız yoxdur. Bəs bizdən niyə qorxurlar ki? 2014-cü ildən başlayaraq 10 ildir ki, 20 yanvar ziyarətlərinə problem yaradırlar. 20 yanvar ziyarətlərinə il bəyil problem yaradırlar. Demək istəyirsiniz, bizim sosial bazamız yoxdur. Onu belə ziyarətləri gözdən salmaqla eləmək lazım deyil. Meydan verir. Sərbəst toplaşma azadlığı verir. Onda görünsün ki, xalq cəbhəsinin elektoratı var yoxsa yoxdur. Milli Şuranın tərəfdarları azdır yoxsa çoxdur. Siz bilirsiniz ki, bu millət bütövlükdə Milli Şuranın xalq cəbhəsinin ətrafındadır və ona görə də belə qorxursunuz. Və siyasi naşılımınızdan hər il bu qorxunu açıq ifadə edirsiniz. Əslində bu şəkildə bütün Azərbaycanın gözü qarşısında nümayiş etdirmək yalnız Milli Şura və AKCP rəhbərliyinin ziyarətində bu problem yaradılır. Bunun əslində özü bir mənalı şəkildə hökumətin etirafıdır. Məhz əsas alternativdən ehtiyatlandığının, çəkindiyinin, onunla siyasi rəqabətə hazır olmadığının etirafıdır. Çox təəssüf ki, bu münasibət ildən ilə ziyarətçiləri sayını azaldır. Yol bağlandı, dayanalım. İldən ilə ziyarətçilərin sayını çox təəssüf ki, azaldır. Gedək. İyirmi yanvar qəhrəmanlıq günündə bizim şəhidlər xiyabanını ziyarət eləmək özünə borc bilən hər bir şəxs vətənpərvər dövlətin müstəqilliyinin keşiyində duran bir şəxs. Mən fürsətdən istifadə edib xalqımıza müraciət eləmək istəyirəm ki, bunlar nə qədər məqsəd yönlü çətinlik yaratsalar da, 20 yanvarı unutturmağa çalışsalar da, 20 yanvarı törədib, indi də yenidən imperiya qurmağa çalışanlara yaltaqlansalar da, siz buradan düşməyin. 20 yanvar ziyarətlərində kütləviliyi təmin edin. İldən ilə burada olmaq lazımdır. Dövlətin, millətin təəssübünü biz çəkməliyik, sadə xalq çəkməliyik. Onlardan bunu gözləməyin heç bir mənası yoxdur. Çalışmaqla Azərbaycan hökuməti heç nəyə nail ola bilmək. Çünki 20 yanvar Azərbaycan xalqının qan yaddaşıdır. Qan yaddaşını heç bir siyasi hakimiyyət, heç bir qüvvə Azərbaycan xalqının hafizəsindən silə bilməz, Azərbaycan xalqının ürəyindən, beynindən silə bilməz. Amma nəyə nail olurlar? Biz sakit gəlib buradan keçəcəyik. Yəni, minlərlə insan kimi biz də Milli Şura Xalq Cəbhəsi buradan sıradan keçib ziyarətimizi edəcəkdik. Amma baxın, Azərbaycan hakimiyyəti nə buydu siyasi hadisə yaratdı. Bayaqdan nə qədər kütləvi informasiya vasitəsi, nə qədər sərt canlı yayım edirsiniz buradan, sağ olun. İnsanlar görür ki, bizə qarşı hansı ayrı seçkilik var, bizə qarşı hansı münasibət var. Bunun özü Azərbaycan hakimiyyətinə nə qazandırır axı, nə verir? Bax, mən bura gələndə bir neçə yolu fırlanmalı oldum. Yəni, müxtəlif istiqamətlərdə avtomobil yolunu qarşısı almışlar. İnsanların qarşısını almışlar və insanlar kütləvi şəkildə, yüzlərlə, minlərlə insan əllərində qərənfillər, bir qucaq qərənfil övladların əlindən tutub, bəzilərinin qucağında körpü uşaqları var idi.
körpü uşaqları qucağında buradan geri qayıdırdılar. Bax, həmin insanların bu hakimiyyət haqqında təəssüratı necə olacaq? O körpələrin ziyarətə gələn, bəlkə də əllərində çiçək ilk dəfə ziyarətə gələn körpələrin yaşadıqlarından bağlı hafizəsində hansı xatirələr qalacaq? Yəni, onlara bunu yaşadanlar haqqında nə düşünəcəklər? O baxımdan çox mənasız bir işdir və ilk dəfə bugün idi ki, biz dezinfeksiya məqsədi ilə yolun bağlanmasını gördük. Bunu etmək olmaz. Əsla etmək olmaz. Şəhidlərimizin xatirəsi... 20 yanvar günü. Bəli, şəhidlərimizin xatirəsi bizim üçün müqəddəsdir. Şəhidlərimizin xatirəsi bizim üçün əzizdir. Onun xatirəsi belə bəhanələrlə o xatirəyə şəhidlərimizin ruhuna hörmətsizlik etmək olmaz. Məli, ən çox ağrıdan bugün iki məqam bundan ibarət idi ki, dezinfeksiya bəhanəsi ilə yolu bağladılar və körpü uşaqlar belə əllərində qərəflər olan körpü uşaqlar belə geri qayıdırdılar. İnanın ki, bax, bizə, özümüzə qarşı olan bu haqsızlıq mənə o qədər təsirləndirmədi. Nəinki bu gözümlə gördüm. Minlərlə insan ziyarət edə bilmədən geri qayıtdı bu şəhidlər xiyabanına. Yəni, bunu etmək olmaz. Bunu etmək heç bir halda olmaz və heç bir hakimiyyətə baş ucalığı gətirir. Rıçanma, maraqlıdır ki, 2022-ci 20 yanvarından 365 gün var və bu 365 gün məhz bu günə dezinfeksiya aparılır. Yəni, nə ayın 19, nə ayın 18 deyil. Əlbəttə, bu bir bəhanədir. Yəni, ilin 365 günü dezinfeksiya işləri görmək mümkün deyildi. Məhz 20 yanvarda məhz şəhidlərimizin ziyarəti günü bunu etmək, əlbəttə bu şəhidlərin ruhuna hörmətsizlikdir. Bunun məntiqi izahı ola bilməz. Və o ən çox insanı yandıran, insanı təsirləndirən də məhz budur. Həm də bilirsiniz nəyə görə? Axı, bizim o şəhid yaddaşımız yenilənib, biz cəmi 2 il bundan əvvəl 3000 şəhid vermişik ki, otaqlarımızın işğaldan azad olunması uğrunda. Və o baxımdan belə bir yaxın tarixdə belə bir müharibə yaşayan, savaş yaşayan, şəhid verən bir ölkədə, yəni ölkədə şəhidlərə qarşı bunu etmək, mən bunun heç bir izahatını tapa bilmirəm və hesab edirəm ki, Azərbaycan hakimiyyəti ən azı özünü düşünərək, özünün kənardan necə görünməsini düşünərək bunu etməməli. Şəhidlərimizi ziyarət etmək. 5-5 gedəcəyik, 100 gedəcəyik, nə bilək 10-10 gedəcəyik, onun bir əhəmiyyəti yoxdur. Əsas odur ki, bu olcaq. Bax, bu, bunların gələcək üçün hazırladığı asan könüllülərdir, kölələr. Onları ayırmışdılar əvvəlcədən. Bunlar bilmədən gəlib qoşulmuşdu. Bu arada yenə də bunları ayırdılar, bizdən arxaya çəkdilər. Yəni biz bunların asan könüllülərinin arxasında qalaq. Gedin qoşulunur. İndi güya özlərinə təsəlli verirlər ki, yolumuzu kəsdilər, minlərlə adamı geri qaytardılar, hissələrə böldülər, bizim böyük bir kolon yaratmağımıza imkan vermədilər. Əgər bu onlara təsəlli olacaqsa, bundan kimsə öz psixoterapiyası üçün istifadə edəcəksə olsun. Bizim üçün önəmli olan, hətta 5-5 də olsa, tək-tək də olsa gəlib şəhidlərin qarşısında öz borcumuzu yerinə yetirmək. Və yeri gəlmişkən, bu günləri biz hökumətin səhv siyasəti sayəsində yaradılan maniyələrdən danışdıq. Mən bir neçə kəlmə 20 yanvarda o barikadalara
mövqe tutmuş Azərbaycanlıların mövqeyindən danışmaq istəyirəm. Onlar nəyin mübarizəsini aparırlar? 90-cı ilin aprel ayında Azərbaycan Sovet Sosialist Respublikasının Ali Sovetinə seçki olacaq. O seçkinin xalq dəfəsinin udacağı heç bir şübhə doğurmur. Xatırladım ki, 89-cu ildə xalq dəfəsi ilin xalqı elan olunmuşdur. 90-cı ilin aprelində olacaq seçkilərdə xalq dəfəsinin bir mənalı qələbəsi heç bir sual doğurmur. Ona görə də o zamanki KGB yenə də erməni kartından istifadə edərək, güya yenə Bakıda hansısa qarşı durmalar yaratmaqdan bəhanə kimi istifadə edərək, 20 yanvarda Bakını işğal eləmək qərarına gəldilər və Bakıya gələn ordunun komandanı, o zamanki Sovet İttifaqının müdafiə naziri Yazov özü rəsmən elan elədi ki, ordunun Bakıya gəlməkdə məqsədi xalq zəfəsinin strukturlarını dağıtmaq idi. Yəni, bu işğal aksiyası Azərbaycanın dövlət müstəqilliyinə yönəlmiş milli azadlıq hərəkatını qan içində boğmaq, milli azadlıq hərəkatının əsas təşkilatı olan xalq cəbhəsinin strukturlarını dağıtmaq və azərbaycanlıları müstəqillik uğrunda mübarizədən çəkindirmək. Amma azərbaycanlılar məhz 20 yanvar günü özü üçün qət etdilər ki, biz mütləq müstəqil olacaq. O gün hamılıqla biz qopduq, gedək. O gün biz hamılıqla imperiyadan qopduq. O gün biz hamılıqla qərar verdik ki, bütün Azərbaycan vətəndaşları hamısı birlikdə, birləşərək, daxili, mənəvi qərar verdilər ki, bu imperiyada bizim gələcəyimiz yoxdur və olmayacaq. 21 ay sonra Azərbaycan dövlət müstəqilliyini elan elədi rəsmən, amma 20 yanvardan sonra imperiya hakimiyyəti Azərbaycanda yalnız və yalnız fövqəladə vəziyyətin təhdidi ilə ayaqda qala bildi. Fövqəladə vəziyyət ləğv olunan kimi ucuzdular, fövqəladə vəziyyət ləğv olunan kimi hakimiyyəti itirdilər. Ona görə də biz bilməliyik ki, 20 yanvardakı direniş Milli Azadlıq Hərəkatının direnişi idi. Ona görə də biz 20 yanvarı Milli Azadlıq Hərəkatının kulminasiyası sayırıq. Məhz Milli Azadlıq Hərəkatının kulminasiyasıdır 20 yanvar. Məhz müstəqillik uğrunda mübarizənin zirvəsidir 20 yanvar. Və o günkü şəhidlərimiz də məhz Azərbaycanın müstəqilliyi üçün canlarını qurban vermiş oldular. Dirəyim. Polis. Gözlüyün onunla keçin. Gözlüyün onunla keçin. Devam edin. Yavaş edin, gel. Thank you.
səsini götürə bilmir. Biraz arabı görürüz. Beşləmizin yolunu qalaq. Sən gözləsəniz mən sağ. Deməli, mən hər dəfə bunlar ziyarətə gələndə məhvat nümayəndələrin diqqətini gəldiyi yerə xiyabanın sağında və solunda olan bu yarışını yaradılmış kolluqlara. Kolluqlardan yaradılmış divarın arxasında bilirsiniz nə var? Minlərlə Qarabağ şəhidinin məzarlığı var. Məqsədli şəkildə bax, o divarı yaradılmış kolluqlardan çəkilir. O minlərlə Qarabağ şəhidinin məzarını gizlətmək kimin ağlının məhsulu? Hansı mənəviyyat deyilir ki, bizim minlərlə Qarabağ şəhidimizin məzarı bu xiyabanın ziyarətçilərindən gizlədilsin? Kim bilir indi? Yeni nəsil bilirmi ki, o divarın arxasında minlərlə Qarabağ qəhrəmanının məzarı var? Orada minlərlə qəhrəman uyuyur. Nəyə görə Azərbaycan hakimiyyəti belə bir anti-xalq mövqeyi seçir? Belə bugün edilənin özü Azərbaycan xalqını ruhdan salmağa, onun müstəqillik sevgisinə xələl gətirməyə xidmət eləmir mi? Azərbaycan hakimiyyəti özü oturduğu ağacın budağını kəsməklə əməliyyatın açmasını da qoyub bizim izləyicilərimizə bu izah edək. Deməli, bizimlə birlikdə gələn ziyarətə adamları, hərçənd ki, biz hökumətin bu münasibətini bildiyimizə görə xüsusi müraciət eləməmişdik, adamları xiyabana çağırmamışdıq. Ancaq bizim partiya fəalları gəlmişdilər. Amma o bizi böldülər və araya başqa ziyarətçiləri, xüsusi formada olan, xaltarı ilə fərqlənən ziyarətçiləri məqsədli şəkildə saldılar ki, güya öz aləmlərində kiməsə göstərsinlər ki, biz burada balaca bir qrupla iştirak edirik. Hansı ki, bütün bu ziyarət ərzində canlı yayım olub, Azərbaycan xalqı bütün bu çirkin əməliyyatın şahidi olub, görüb ki, bizi şuurlu şəkildə, məqsədli şəkildə bölüblər, araya başqa qrupları yerləşdiriblər ki, yalnız və yalnız bütün bu 3 saatlıq əməliyyatın bir mənası var ki, burada cəbhəçilər bütün bir kolonla görünməsinlər. Görün, necə bir cılız hakimiyyət bizimlə mübarizə aparır. Nə qədər cılız, özgüvəni olmayan bir hakimiyyətdir ki, bizim deməli, xiyaban dolusu adamın bir yerdə görünməsindən belə qorxur. Hər tərəfdən elə şərait yaratdılar ki, bizi parçaladılar, araya həmin o könülləri yerləşdirdilər, onlara hətta xüsusi baldar da geyindiriblər ki, fərqlənsinlər. Budur məsələ. Əməliyyatların teşkil elədik. Biz 4 dəfə arxaya, yarısını arxaya keçirdik. Onlar qasırlar. Biz 4-cü dəfə də arxaya keçirdik. Siz ayrıca o könülləri çəkin. Özdə bu qrupun rəhbəri bilirsiniz də kimdir? Cənab izləyicilər, baxın, bu qrupun rəhbəri Orxan Axundzadədir. Sabahir rayon polis idarəsinin əməkdaşı.
Yolu açıl da kabağı yolu açıl. Git. Gitme. Onlar bizim atıl. Bizim kendilerine böyle hürmetimiz var. Kesme. Olan harda, oranın haradan koşulmağı da bellidir. Yani onlar kenar yerden koşuldular. Təxri xiyabanın böğründən ayrıca dəstə şəkilində koşuldular və onlar çəkilindir. Canlı yayımda hamısı var. Əməliyyatın rəhbərləri budur, bax burun. Koridor yaradın sağdan soldan Orxan Axundzadə müəllim bu əməliyyatın rəhbəri. Gəlin keçə bilər. Bu gəncləri niyə saxlamışsın? Gəncləri gözləməlidir. Gözləmir. Orxan Axundzadənin əməliyyatı baş tutmadı. Bu könülləri hardan gətirdiyinizi mən gördüm. Burada tədbir yerdir. Keç sonra. Biz araya salıq. Hakimiyyət öz əməllərindən bu gəncləri də qoşulur. Buyurun keçsinlər, onlar keçsinlər. Sonra da bizim uşaqları alət edirlər öz əməllərindən. Saxlayırlar bu uşaqları. Keçsinlər araya. Sağdan soldan yol verin de keçsinlər aranızda. Əbdülə Gözlüğü kesin.
Valideynler uşaqları aparın, sıxlıqda qoymayın. Yavaşın karşılığım. Sağ olun. Alo. Ne yapın? Burada. Bir daha. Ne yapın? Biz düşürüyoruz. Plakanlar düşürüyoruz. Plakanları düşürüyor. Çıkmış olacağız. Plakanlar düşürüyor. Hadi. Hadi. Çok təəssüf ki, Azərbaycan hakimiyyətindən belə 20 yanvar ziyarətinin iştirakçılarına maliyyələri artırır. İldən ilə. Qarşıdan Xocalı soyqırımının anım günü gəlir. Orada da biz eyni şey görəcəyik. Çünki mən əvvəllər də demişəm, Azərbaycan hakimiyyəti xalqın içindən, bağrından çıxan bir hakimiyyət deyil. Ona görə də xalqla birlikdə sevinə də bilmir. Məsələn, biz 28 mayda sevinirik, o sevinə bilmir. Xalqla bir yerdə üzvə də bilmir. Bizim 20 yanvarda yaşadıqlarımızı, bizim Xocalı soyqırımı günü yaşadıqlarımızı onlar yaşamırlar. Və ona görə də hər dəfə belə şovlar təşkil edirlər. Mən şəxsən onların əvəzində utanıram ki, şəhidlər xiyabanında belə hadisələr baş verir. Nə qədər olar ki, hər şeyi siyasi mənafilərə tabi etdirilməməlidir. Müəyyən müqəddəs günlər var ki, onlardan siyasi məqsədlərlə istifadə olunmamalıdır.
siz özünüz gördünüz ki bizim yolumuz kesilende, bize polis kardonuyla mani olanda belə təşəbbüslər oldu ki müəyyən bir siyasi etiraza çevrilsin bizim aksiyamız. Mən narazı insanları başa düşürəm, amma mən onlara müraciət elədim ki etməyin. 20 yanvar üçün gəlmişik. Millətin anım günü üçün gəlmişik. Amma onlarda təəssüf ki başa düşmək yoxdur. Bu müqəddəs günləri də siyasi məqsədlər üçün istifadə edirlər. Çox təəssüf edirəm. Siyasi məqsədlər üçün. Bilirsiniz buradan nə çıxır ortalığa? O qədər zəifdirlər ki, özgüvənləri o qədər azdır ki və bizimlə rəqabətdən o qədər qorxurlar ki, belə süni şəkildə özlərinə özgüvən düzəldirlər. Baxın, deməli, başqa bir dövlət ağlı bunu eləsəydi oturub günərdir. Amma bizim dövlətdir, həm də 20 yanvar gündür, gülmək olur. Bunlar indi bu dövlət ağlı ilə nə iş görürlər? Xüsusi geyimli, könüllü dəstələr düzəldirlər. Əvvəlcədən senariləşdiriblər. Polis bizi parçalayacaq bir neçə qrupa. Məni yaxın ətrafımla balaca bir qrupa ayıracaqlar. Sonra həmin o xüsusi fərqləndirilmiş, paltar geyinmiş könüllülərlə, yəni birdən tamaşaçı səhv salmasın ki, bunlar baxdırılsın ki, ha, bunlar cəhrəçi deyirlər. Onların arasını almaq, gətirib o dəstələrin bir hissəsini bizdən qabaqda, bir hissəsini arxada, böyürdə yerləşdirmək və kiməsə göstərmək ki, bunlar burada az idilər, bir neçə yüz adam idilər. Nə qədər özgüvənin zəif olmalıdır ki, bununla özgüvə təsəlli verəsən və siyasi rəqibinlə bu şəkildə yarışasın. Göstərmək istəmirsən zəif, aç meydanları, qoy çağırış eləyək, millət gəlməsin. Bu da olsun bizim zəifliyimizin sübutu. Əgər o meydanları aça bilmirsənsə, əgər o teledebata çıxa bilmirsənsə, əgər normal demokratik seçki keçirə bilmirsənsə və ilin 365 günü bizimlə uğraşırsansa, sonra orada minlərlə rol yazsın ki, siz qüvvə deyilsiniz, sizi heç kim maraqlandırmır. Mən bunu necə maraqlandırmır ki, 100 milyonlarla pulu ancaq elə trollara xərcləyirlər. Həm mən ölkədəki polis rejiminin qurulması üçün çəkilən xərcləri demirəm. Ölkənin bütün inzibati resursları səfərbər olunur. Ölkənin bütün güc strukturları repressiyaya səfərbər olunur. Hər fürsətdə müxalifəti zəiflətməyə çalışırlar. Hər tərəfdən bizi tədrib eləməyə çalışırlar. Bunun hamısı əslində məlumatlı bizim soydaşlarımızın nəzərində ciddi bir etirafdır. Məlumatsızlara gələ biz izah eləyək. Amma məlumatlı bizim soydaşlarımız bunu ciddi bir etiraf kimi qəbul etməlidirlər ki, bəli, Azərbaycan hakimiyyəti xalqa həmrəy deyil və real müxalifətlə də rəqabətdən qorxur. Hər bir fürsəti istifadə eləmək istəyir, göstərsin ki, müxalifət azdır, təcrüb olunur, dünya xalq tərəfindən dəstəklənmir və bununla özünə təsəlli verir və az sayılı tərəfdarlarına bu şəkildə təsəlli verir. Biz şəhidlərin qarşısında borcumuzu ömür boyu onsuz yerinə yetirə bilməyəcəyik. Amma bugün mənəvi borcumuzun az bir qismindən çıxdıq. Saatlarla yollarda qalsaq da ziyarətimizi elədik. Allah onlara rəhmət eləsin. Allah bu millətə nəsib eləsin ki, bu ölkədə gerçəkdən də xalqın bağrından çıxmış milli bir hakimiyyət qurulsun. Bu hakimiyyətin Qarabağa gətirdiyi Rusiya ordusunu da bu ölkədən çıxaraq və o şəhidlərimizin ruhu gerçəkdən də o zaman şad olsun. O vaxta qədər onların ruhları narahat olacaq. Onların ruhları bu günləri narahat olacaq ki, şəhidlərin növbəti ziyarətini də hökumət siyasi mübarizə aktına çevirdi. Siyasi mübahisə, konflikt situasiyasına gətirib çevirdi. İmkan vermədi ki, azərbaycanlılar maniyyəsiz bir şəkildə, ürəklərinin istəyi ilə gəlsinlər, şəhidlərini rahatlıqla, hörmətlə, minnətdarlıqla xatirələrini qeyd eləsinlər. Buna imkan vermədi. Buna görə də Azərbaycan hakimiyyəti bugün özünü xalqın gözündən bir az da saldı. Nə eləyək? Əgər bir halda ki, istəmirlər xalqın gözündə olmağı, xalqın gözündən düşmək üçün hər cür fürsətdən istifadə edirlər, biz də onlara mani olası deyilik. Qoy salsınlar özlərini xalqın gözündən, qoy hər fürsətdə nümayiş elətdirsinlər ki, onlar bu xalqla deyirlər. Sağ olun. Yəşəyəm.